Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnoqrafiya İnstitutunun direktor müavini tarix elmləri doktoru professor Nəcəb Müsəibliyinin sözlərinə görə, dirçəliş işlərinin mühüm bir istiqaməti də tarixi abidələrin fəaliyyətinin yenidən bərpa edilməsidir. Bu zaman 3 əsas istiqamət nəzərdə tutulur: abidələrin müavizəsi, abidələrin tədqiqatları və abidələrin turizm məqsədi ilə istifadəsi. Qoruqların yaradılması həmin qoruq sahəsində yerləşən abidələrin mühafizəsini, yəni hər tərəfli təmin etmiş olur. Eyni zamanda həmin ərazidə aparılacaq ə, demək ki, tikinti işlərini qadağan edir. Əgər vacib bir tikinti işləri varsa da onlara kifayət qədər məhdudiyyətlər qoyulur və xüsusi nəzarətdə aparılır bu baxımdan demək qoruqların yaradılması abidələrin mühafizəsi üçün olduqca vacib addımlardı. Qarabağ ərazisində hələ 1988-ci ildə Şuşa qoruğu yaradılmışdı. Bu qoruqda Şuşa ərazisindəki memarlıq abidələrinin mühafizəsi nəzərdə tutuldu. Amma bildiyiniz kimi elə həmin dövrdən başlayaraq demək Ermənistan Azərbaycanın qarşı ərazi iddiaları ilə sıxışdı və Nəticədə həmin Qarabağ və ətraf rayonlar ə, demək olar ki, uzun müddətə işğal edildi. İndi işğaldan azad edilmiş həmin ərazilərdə ə, çox geniş arxeoloji elmi tədqiqat perspektivləri var. Bu aparılacaq tədqiqatlar nəticəsində inanırıq ki, ə, demək əvvəllər elmə məlum olmayan çoxsaylı abidələr də tapılacaqdır və ə, tarixi qoruqlar bu ərazədəki müəyyən yerlərdə tarixi qoruqların yaradılması imkanları da geniş olacaqdır. Tarixçi deyir ki, iknövbədə Qaraqov və ətraf ərazilərdə aparılacaq elmi tədqiqat işləri nəticəsində bölgədə tarixi qoruqların təşkili üçün potensial sahələr müənlədləcək. Amma indiki zamanda bu bölgədə bir sıra ərazilərdə kompakt yerləşən abidələri tarixi qoruqlarda birləşdirmək mümkündür. İknövbədə mən qeyd etmək istəyirəm Quruçay və Köndələnçay vadilərini bu çaylar Xozəvənd və Fizuli rayonları arasından keçir. Xozəvənd rayonu ərazisində, demək həmin bu çayların arasında ağzıq və dağlar mağara düşərgələri yerləşir. Bir az demək ara çayına gəldiksə, yəni Fizuli rayonu ərazisində Qara Köpəşdəpə, Günəşdəpə, Meynətəpə, Uzuntəpə, Xan təpə, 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 Uzun təpə kimi demək neolit, xalkolit və tunz dövrlərinə aid abidələr var. Bu abidələrin bir qismində Xüsülə də Qara Köpək ştefə abidəsində geniş qazıntı işləri aparılıbdı. Yəni bu ərazidəki abidələr barədə elmi informasiyalar kifayət qədərdir. Və bu baxımdan ərazi kompakt bir ərazidir. Abidələr sıx yerləşibdi və konkret olaraq 2 çayın vadisini əhatə edir. Ona görə də düşünürük ki, burada hazırda da indi demək tarixi qorğun yaradılması üçün artıq təkliflər hazırlanana bilər. Tarihi qoruq iladılması üçün digər abidələr qrupu olaraq Gərbəcər rayonu ərazisindəki tunç dövrünə aid qaya üstü təsvirlərin nəzərdə tutula biləcəyini deyən Necəb Müseyibli bildirdi ki, Dəli Dağının yamaclarında ötən əssin 70-ci illərində aşkar edilən bu təsvirlərin sayı minlərlədir. Eyni zamanda bəzi qədim şəhər qalıqları, alban xristiyan dini memarlıq abidələri tarixi qoruğlara çevrilə bilər. Bütün bunlar icra edildikdən sonra region turizm üçün geniş imkanlar yaradacaq.